Hamınızı salamlayıram. Bugün ayın 5'idir. Bildiğiniz kimi biz bu 5'inə qədər biz nə qədər bacardıq. Vətənlərin öz həm yerlərimizi göndərdi. Rumuniya sərhədinə, Polşa sərhədinə, Vengriya sərhədinə. Mən nə qədər buradayam, mən axırıncı Azərbaycanı buradan göndərməyəcəm. Mən burada qalacağam və əlimdən gələni dəstəkləyəcəm. Yeməklə, dərmanla. Bizdə qaynar xat var. Kimə nə imkan lazımdır, imkan dərəsində biz kömək eləyəcəyik. Və axıra qədər də dəstəkləyəcək. Sabah günləri biz danışmışıq səfirin və Türk səfirin qabağında, Türk avtobusla danışmışıq. Onun özümü deyəcəm mən, həm yerlərimiz orada. Xahiş edirəm ki, orada basabas olunmasın millətə qarşıq. Ancaq çalışın, arvadlarla, uşaqlarla avtobusa minsinlər. Türkiyə qədər bizi onun pulunu ödəmişəm və onu aparacaqlar sabah. Onun da qaynar xəttə Ceyhun müəllimin telefonu varsa da siyahıda yazın kim ora gedəcək sabah. Tüm Azərbaycanı salamlayıram və öz həm yerlərimizi mən burada elə qoyub gedəndə öyrəm. Əlimdən gələn kömək eləyəcəm və dəstəkləyəcəm. Sağ olun, hamınıza salam.